Əziz tamaşaçılarımız, bizim proqramımız davam edir. Bu dəqiqələrdə studiyamızın qonaqlarını böyük məmnuniyyətlə təqdim etmək istərdik. Amma təqdim etməmişdən öncə qeyd edək ki, gün ərzində, daha doğrusu həftə ərzində 6 gün canlı yayıma çıxdıqda, biz ən azından gün ərzində bir 3 dəfə bax, bu adamlarla danışırıq. Narahat edirik onları. Narahat edirik. Müəyyən suallar ünvanlayırıq. Belə deyək də, əməkdaşlığımız var. Çox sıx əməkdaşlığımız var bu insanlarla. Odur ki, onları böyük məmnuniyyətlə təqdim etməyə başlayaq. Bəli, əziz tamaşaçılar, məmnuniyyət hissi ilə qonaqlarımızı sizə təqdim edək. Asan Xidmət Mərkəzinin İnformasiya Təminatı Şöbəsinin müdiri Anar Hüseynov bizimlə bərabərdir. Anar bəy, xoş gəlmişsiniz, salamlayırıq sizi ürəkdən. Azərsu Açıq Səhmdar Cəmiyyətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Cəbrayıllı burada bizimlə bərabərdir, salamlayırıq. Hər vaxtınız xeyir olsun. Dövlət İmtihan Mərkəzinin mətbuatla iş sektorunun müdiri Xanlar Xanlarzadə qonaqlarımız sırasındadır. Salamlayırıq Xanlar müəllim. Azərbaycan Milli Elmlər Akademiyasının İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Səbuhi Qəhrəmanov qonaqlarımız sırasındadır. Doğrudur. Bizim digər bir qonaqlarımız isə Səmaya xanım Məmmədovadır. Gənclər və İdman Nazirliyi Mətbuat Xidmətinin rəhbəridir. Sabahınız xeyir. Və Bəşarət Məmmədov, Bakı Şəhər üzrə Təhsil İdarəsinin İctimaiyyətlə Əlaqələr sektorunun müdürü. Sabahınız xeyir. Xoş gəlmisiniz. Azərqaz İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri İbrahim Kərbəlayev bizimlə bərabərdir. İbrahim müəllim, salamlayırıq sizi və eyni zamanda Azərışıq Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Tanrıverdi Mustafayev də qonaqlarımız sırasındadır. Xoş gəlmişsiniz, əzizlərimiz. Xoş gəlmişsiniz, sabahınız xeyir. Və bugünləri Milli Mətbuat Günüdürsə, bizim studiyamızın qonaqları da var, musiqili qonaqları da. Söhbətimizin bu məqamında Nasbəri xanım Dostəliyevadan gələn ifa bizim əziz həmkarlarımızın da, elə tamaşaçılarımızın da zənnimiz yürəyindən olacaq. Odur ki, gəlin alqışlarımızla dəvət eləyək Nasbəri xanımı. Çıxmayacaqsan
heç vaxt yadımda qalmayacaq. Beləcə həsrət qocalacaq. Belə inəcəyəm, belə inəcəyəm, qocalacaq. Keçib hər alovdan, keçib hər oddan, böyük əzabımla şad olacaq. Sən mənə həyatda yaddan da yad olacaq. Çox sağ olun. Səsinizə qüvvət, ürəyinizə qüvvət. Bir həzinlik gəldi hamımıza, deyilmi? Bir daha mən əlbəttə ki, bu gözəl bayram münasibəti ilə hər biriniz ürəkdən təbrik edirəm. Uğurlar arzulayıram. Minnətdarıq, Nəsqar xanım. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik. Anar mənim əyləşib indi Azərbaycanla bağlı. Biz adətən bir problemimiz olanda, zəng vururuq Anar mənimə ki, bizim suyumuz gəlmir. İndi sizdə arada belə bir şeylər olmur ki, yoxsa yox. Ana və müraciətlər olmur bizim müəllimlərimizdə, yoxsa? Mən də əvvəla təbrik edirəm, olur, müraciətlər olur. Hər bir elm adamlarından da müraciət olur, jurnalistlərdən də müraciət olur. Jurnalistlərdən daha çox olur, ayrıq. Belə deyim, bizim elə müğənnilərimizdən də bir neçə nəfər şəxsən mənə müraciət edib, problemlə bağlı və çalışırıq ki, amma siz dərhal? Ümumiyyətlə, biz hamı dərhal deyəksin. Müğənnilərə baxmayın, bizim elm adamlarımız, müğənnilərimiz bütün cəmiyyətdə, ictimaiyyətdə tanınmış adamlardırlar. Biz onlara xüsusi diqqət edirik. İbrahim mənim təsdiqdir ki, biz də deyirik, elədir. Bəli, çox düzgün buyurdunuz. Bütün peşə sahibləri, o cümlədən də jurnalistlər müraciət edirlər. Əgər hər hansı bir problemləri varsa, çalışırıq ki, dərhal aradan qaldıraq. Bunu artıq söylədilər. Problemimiz olmasın, biz sizə dərin təşəkkürümüzü bildiririk. Bizimlə bərabər, siz ilərləyən dəqiqələrdə də bizimlə bərabər olacaqsınız. Əziz tamaşaçılar, proqramımızın sonunda da Nəsbəri xanımın gözəl bir ifası səslənəcək.
Hə dostlar, yəqin ki, qonaqlarımız da etiraz etməz ki, bu dəqiqələrdə bizim studiyamızın düzdür iki xanım var, biri həmkarım aparıcı, biri isə... Amma qonaqlarımızdan yeganə xanım, Səmaya xanım. Onun fikirləri ilə başlasaq, tam yerinə düşər Səmaya xanım. Sabahınız xeyir. Hoş gəlmişsiniz, bayramınız mübarək. Hamımızın, burada eləşən bütün dostların, həmkarların, sizin, hər kəsin əlində qələmi olan, sözünün kəsəri olan, qələminin kəsəri olan və doğrudan da media sadəcə olaraq tanınmaq xətrinə gəlməyən, sözü ilə, kəsəri ilə, sözünün kəsəri ilə, qələminin yazısı ilə tanınan və doğrudan da bu işə can qoyan, bu işi sevən və illərini bu işə sərf eləyən hər bir media nümayəndəsini asılı olmayaraq, mətbuat xidməti olsun, jurnalist olsun, hər birini səmimi qəlbdən təbrik edirəm. Biz təşəkkür edirik, çox sağ olun, bütün həmkarlarımıza dərin təşəkkürümüzü bildiririk ki, bu dəqiqələrdə bizimlədir. Əslində, tamaşaçıların da diqqətinə çatdıraq ki, niyə məhz bu dəyərli qonaqları dəvət etmişik? Hamınız bir arada, bir verilişdə olmuşsunuz mu, yoxsa? Belə bir görüş olmuşdu mu? Belə bir görüş olmuşdu yoxsa? Tədbirlərdə olmamışdı. Tədbirlərdə olmuşuq, amma verilişdə xeyr. Verilişdə, çünki biz tamaşaçılarımıza söyləmək istəyirik ki, bu qonaqlarımızla biz dəfələrlə əlaqə saxlayırıq və siz tamaşaçıların görüşünə müxtəlif mövzularda, müxtəlif sferada olan qonaqları birbaşa olaraq mətbuat xidmətinin rəhbərləri ilə, əməkdaşları ilə ünsiyyət saxlayaraq dəvət edirik və bu işdə bu dəyərli həmkarlarımızın əməyi çox böyükdür. Öncə buna görə sizə dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun, əzizlərimiz, var olasınız, hər zaman bizə kömək olursunuz. Müəyyən, belə deyək də, nümayəndələr yoxdur burada iştirak eləmirlər, onları da efir vasitəsilə salamlayırıq və təbrik eləyirik. Davam eləyək qonaqlarımızla, deyil mi? Mən də ilk öncə bütün mətbuat işçilərini bu gün münasibəti ilə və əlamətlər gün münasibəti ilə təbrik edirəm. Diqqətinizə çatdırmaq istəyirəm ki, Azəqa İstehsalat Birliyinin 2.050.664 istehlakçısı var artıq. Bunun üçün mətbuat bizim üçün çox önəmlidir. Hər bir informasiyanı doğru, düzgün, dolğun istehlakçılarımıza çatdırılması üçün onlar da bizə böyük bir dəstək olurlar. Onlarsız biz bu işin həyata keçirilməsini heç cürə təsəvvür edə bilmərik. Ona görə də bugün münasibəti ilə bütün mətbuat işçilərini, o cümlədən auditoriyada əyləşən bütün həmkarlarımı təbrik edirəm. Sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Bəşarət mənim, gün ərzində biz sizə neçə dəfə zəng vururuq? Bəzən üç dəfə, beş dəfə. Hər vaxtınız xeyir olsun. Mən də salamlayıram sizi. Təşəkkür edirəm dəvətə görə. Biz əlaqələrimiz çox sıxdı təbii ki. Ən çox da zəng vuran bizim redaktorumuz Vüsaldır bu dəqiqədə pulta. Bəli. Sizin hər bir əməkdaşlar və İctimai Televiziyanı ümumiyyətlə cəmiyyət üçün, ictimaiyyətimiz üçün dəyərli eləyən amillərdən biri də odur ki, İctimai Televiziyamız həmişə dəyərlərə, cəmiyyətimizin, ölkəmizin dəyərlərinə böyük önəm verir. Təhsil də cəmiyyətimizin ən böyük, ən mühüm dəyərlərindən biridir və bu baxımdan sizlə əməkdaşlığımız həmişə bizim üçün xoşdur və bundan qürur duyuruq. Bu əlamətlər gün münasibəti ilə mən də bütün həmkarlarımızı, bütün media ictimaiyyətimizi ürəkdən təbrik edirəm, onlara yorulmayasan deyirəm və həmişə cəmiyyətin, ictimaiyyətin maarifləndirilməsində mühüm yeri və xüsusi nüfuzu olan İctimai Televiziyan kollektivinə xüsusi minnətdarlığımızı və təşəkkürümüzü bildiririk. Sizləri də təbrik edirik. Çox sağ olun. Həmişə ekranlardan məlumatlandırırsınız, maarifləndirirsiniz, öyrədirsiniz. Bu baxımdan biz bir paralel aparsaq, bəlkə də burada yerinə düşərdik ki, təhsil cəmiyyətin formalaşmasında və maariflənməsində əsas vasitələrdən biridirsə, bizim mediamızda cəmiyyətin düzgün istiqamətdə inkişaf trendlərinin müəyyənləşdirilməsində əsas istiqamətlərdən biridir. Doğru. Və bu baxımdan biz təhsillə kütləvi informasiya vasitələri arasında bir paralel apara bilərik və mediamızın baniləri də məlum olduğu kimi həm müəllim bir missiyasını yerinə yetirmişlər, həm də cəmiyyətimizə bir yol göstərən olmuşlar. Və bu baxımdan sizə təşəkkür edirik və bir daha təbrik edirik. Çox sağ olun. Biz də minnətdarıq sizə. Tanrıverdi müəllim, belə bir gündə sizin də fikirləriniz maraqlıdır. Sizə də gün ərzində gələn zənglər az deyil. Təşəkkür edirəm. Təbii ki, mətbuat bütün görülənişlərin güzgüsüdür. Hörmətli həmkarlarım qeyd etdilər, bizim gördüyümüz işlər də 24 saat işıqlandırılır. İstər televiziya, istər qəzet, radio və sosial şəbəkələr vasitəsilə, agentliklər vasitəsilə hər kəsi təbrik edirəm. Və doğrudan da xoşbəxt bir gündür. Biz peşə bayramı sayılır bütün mətbuat işçilərinin. Və doğrudan da bu gün Azərbaycanda çox demokratik, yüksək səviyyədə, istər televiziya, radio sahəsində, istər qəzetlər vasitəsilə bütün görülən işlər
mətbuat vasitəsilə işıqlandırılır. O cümlədən də bizim Azərişıq Səhmdar Cəmiyyətinin böyük bir kollektivi, yəni 2 milyon 500 min abonentimiz, istehlakçımız var. Onları və bütün bizə tamaşa edən tamaşaçılarımız Azərişıq Səhmdar Cəmiyyəti adından salamlayıram. Bayramları mübarək olsun deyirəm. Dəvətinizə görə təşəkkür edirəm. Çox sağ olun. Biz də minnətdarıq. Bizim studiyamızın digər köşəsində əyləşən çox dəyərli insanlar da var. Anar bəy, ümumiyyətlə mediada işləmək, xüsusilə də televiziyada işləmək, özünüz bir televiziya sahəsində çalışan insan kimi vaxtında, yəqin ki, zənglər, ardı arası kəsilməyən bu mövzular, münasibət bildirilməsi, işin gərginliyi və bu vaxt ərzində də istər-istəməz bu mediada qurulmuş dostluqlar. Bunun özü özlüyündə də ayrı bir müzakirə mövzusu ola bilər. Çox sağ olun dəvətinizə görə. Mən də əvvəla bütün həmkarlarımı, mətbuat mətnlərinin rəhbərlərini, bütün mətbuat nümayəndələrini, İctimai Televiziyanın bütün kollektivinin rəhbərlik başda olmağına 22 iyul Milli Mətbuatımız günü münasibətlə təbrik edirəm. Bizim mətbuatımızın 150 illiyinə sayılı illər qalıbdır. Bəli. Rəşad müəllim düz dedi. Biz televiziyada işləyəndə bugün mətbuat mətnində təmsil olunanda bu sahə çox vacib sahədir. Bizim cəmiyyətimizin informasiyanın təmin olunması baxımından. Belə deyək ki, biz olmasaq sizlər məlumat ala bilməzsiniz. Siz olmasanız biz məlumatları çatdıra bilmərik. Deməli biz bir-birimizi tamamlayan bir belə deyim təşkilatlarıq, bir belə deyim mətbuatın bir qollarıyıq. Azərbaycanda mətbuatın inkişafı ilə bağlı kifayət qədər işlər görülüb. Yəni hələ 19-cu əsrin sonlarında yaranmış mətbuatımız artıq dediyim kimi 150 ilə az qalıbdı. Sayılı illər qalıbdı. Bəli, Azərbaycan mətbuatında kifayət qədər əmək olanlar var və bu günlər Azərbaycan cəmiyyətinin belə deyim maariflənməsində, informasiyanın təmin olunmasında mən bir haşiyə çıxım. Biz 1990-cı illərdə biz hələ orta məktəbdə, universitetdə oxuyanda deyirlər 21-ci əsr informasiya əsridir. İnformasiya əsrində əsas qəhrəmanlar elə jurnalistlərdir. Bəli, bu sahədə və Azərbaycanda həm televiziyaların, həm yazılı mətbuatın, xüsusən də son vaxtlar inkişaf etmiş internet mediasının belə deyim bu səviyyədə inkişafı artıq Azərbaycan cəmiyyətinin inkişafına öz töhfələrini verir. Mən bir daha bizim həmkarlarımızı təbrik edirəm və bu yolda onlara belə deyim yorulmazlıq, uğurlar arzulayıram. Elə bu uğur belə deyim arzularım həm də sizə şamildir, yəni İctimai Televiziyanın əməkdaşlarına şamil olunur. Minnətdarlığımızı bildiririk və onu söyləmək lazımdır ki, istər nazirliklərdə, dövlət qurumlarında, mətbuat xidmətlərində çalışan insanların əksəriyyəti öncədən elə mətbuatda, televiziyada işləyən insanlardır ki, Anar bəy də İctimai Televiziyanın əməkdaşlarından idi zamanında, dəyərli insanlardan biri, indi Asan Xidmətdə. Belə deyək də, informasiya təminatı şöbəsinin müdürüdür. Xoş gəlmişsiniz Anar bəy, sizin də bayramınız mübarək. Sabahınız xeyir olsun, təşəkkür edirəm. Həmkarlarımın təbriklərinə qoşuluram. Mən də mətbuat işçilərimizi təbrik edirəm, dostları hamısını təbrik edirəm və həqiqətən 5 il bundan əvvəl Asan Xidmət Mərkəzi fəaliyyətə başlayanda ümumiyyətlə mərkəzlərin fəaliyyəti haqqında, göstərilən xidmətlər haqqında geniş bir kommunikasiya vasitələrinə ehtiyacı var idi və bu məsələdə əlbəttə ki, mətbuatın çox əvəzsiz rolu var. Yəni, bizə göstərdikləri dəstək, məlumatlandırma və maarifləndirmə sahəsində həqiqətən də çox böyük dəstək göstərildi ki və onun nəticəsidir ki, qısa bir müddət ərzində Asan Xidmət nəyə ki, Azərbaycanda, həm ki, dünya səviyyəsində artıq tanınmağa başladı və artıq bir Azərbaycanın milli brendi kimi digər nümunəvi bir təcrübə olaraq artıq digər ölkələrdə də tanınaraq və tətbiq olunmağa başladı. Və əlbəttə ki, bu məsələdə də bizim mediamızın, mətbuatımızın çox böyük əməyi vardır və bu məsələdə hər bir mətbuat işçisini, həmkarları, dostları təbrik edirəm. Onları bu şərəfli və məsuliyyətli işdə uğurlar arzu edirəm. Uğurlar təşəkkür edirəm. Çox sağ olun, minnətdarım. Minnətdarım, təşəkkür edirik. Jurnalistikanın əslində bu sferanın bütün fərqi ondan ibarətdir ki, bütün cəmiyyətlərlə, bu və digər şəkildə cəmiyyətin müxtəlif sahələrlə çalışır, əməkdaşlıq edir, müxtəlif sferalardan məlumatlar təqdim edir tamaşaçılarına və biz də əlbəttə ki, öz proqramımızda hər zaman bu sahəyə xüsusi diqqət ayırırıq. Söhbət elmi sahəsindən gedir. Səbəb bəy, siz də Azərbaycan Milli Elmlər Akademiyasının mətbuat sahəsində çalışan bir əməkdaşısınız. Təşəkkür edirik dəvətinizə görə. Biz tez-tez deyirik ki, elm cəmiyyətə xidmət edir. Deməli, ilk növbədə cəmiyyətin üzvləri elmi yeniliklərlə tanış olunmalıdır. Və bu işdə şübhəsiz ki, kütləvi informasiya vasitələrində çalışan jurnalist həmkarlarımızın rolu böyükdür. Mən başda İctimai TV-nin əməkdaşları olmaqla respublikamızda fəaliyyət göstərən bütün jurnalistləri, media orqanlarının rəhbərlərini Əlamətlər Günü münasibəti ilə, Peşə Bayramı münasibəti ilə təbrik edirəm, can sağlığı arzu edirəm.
Ümid edirəm ki, milli mətbuatımızın inkişafında onlar gələcəkdə böyük-böyük töhfələr verəcəklər. Təşəkkür edirik bir daha. Xanlar müəllim, siz də xoş gəlmisiniz. Salamlayırıq sizi də, təbrik edirik. Çox sağ olun. Mən də sizləri, eyni zamanda həmkarlarımı, televiziya qarşısında əyləşən tamaşaçıları salamlayıram. Bu bayram münasibəti ilə bütün dostlarımızı, jurnalistləri, media sahəsində çalışan bütün insanları mən təbrik edirəm. Dövlət İmtahan Mərkəzinin fəaliyyət istiqamətləri elədir ki, o hər bir ailənin üzvünə sirayət edir, kiminsə özü imtahan verir, kiminsə qardaşı, kiminsə bacısı və yaxud kiminsə övladı imtahan verir və bütün bu qaydaların, ümumiyyətlə imtahanların, bu elanların cəmiyyətə çatdırılmasında, insanlara çatdırılmasında mətbuat işçilərinin rolu çox böyükdür. Televiziyada çalışanlar, internet mediada çalışanlar, portallarda işləyənlər, bax, bütün bu məlumatları onlar geniş auditoriyaya çatdırılmasında iştirak edirlər. Ona görə də mən bütün həmkarlarımı bu münasibətlə təbrik edirəm, onlara öz işlərində uğurlar arzulayıram. Çox sağ olun, təşəkkür edirik. Səma xanım, sizinlə də bərabər olsun. Bu sferada çalışırsınız. Mətbuat xidmətində yoxsa mətbuatda? Mətbuat xidmətində. Mətbuat xidmətində çalışıram 2004-cü ildən. 4-cü ildən. Artıq neçə ildir? 13. Bir neçə jurnalist ordusundan, gəncindən, daha yeni başlayanın, peşəkarınla ünsiyyətdə olmuşsunuz və istər-istəməz bu ünsiyyətin saxlanılması və daimi dostluqların qurulması. Özü-özlüyündə... Bilirsiniz, elə media nümayəndələri var ki, biz onlarla, məsələn, Səhiyyə Nazirliyində işləyəndə də biz çalışırdıq onlarla və onların sahələri elə bir sahədir ki, həm sosium sahəsidir, həm biraz gənclər sahəsinə yaxın olduğuna görə o jurnalistlərlə günü bugün də münasibətlər qalıb. Amma idman sahəsində və sırf gənclər sahəsində yazan jurnalistlərlə bizim dostluğumuz başlayıb mən Gənclər və İdman Nazirliyinə gələndən 2007-ci ilin sentyabr ayından. Yəni, onların demək olar ki, çox böyük əksəriyyəti ilə bugün biz sadəcə olaraq mən mətbuat xidmətinin rəhbəri və onlar da media nümayəndələri kimi deyil, artıq bu münasibətlər doğrudan da dostluq münasibətlərinə çevrilib. Hətta bəziləri ilə biz ailəvi artıq dostluq, onların gözəl günlərində, şad günlərində, xeyir günlərində, yəni biz onların hər biri ilə ünsiyyətimizi davam edirik. Biz onlara xidmət edirik, onlar bizə xidmət edir. Yəni, bugün bizim informasiyamızı mətbuatda yerləşdirməsələr, ictimaiyyət bu barədə məlumat tutmaz. Və yaxud da ki, onlar bizdən informasiyanı almasalar, özləri mətbuatda, ictimaiyyətə heç bir məlumatı çatdıra bilməzlər. Bu səbəbdən hər bir dürəkdən təbrik edirəm. İstənilən halda olduqca maraqlı sahədir və hər bir işdə gərək sevgi olsun. Əgər o işdə sevgi ilə sənətini sevirsənsə, peşənə hörmətin, saygın varsa, o zaman uğurlar da əldə olunur. Və burada mətbuat xidmətlərinin nümayəndələri arasında biz bayaq çox doğru vurguladın ki, maraqlı sahədir jurnalistika, bütün sahələrlə ünsiyyətdə olur və eyni zamanda ola bilməz ki, bu illər ərzində hər hansı bir maraqlı hadisələr, yadda qalan, bəlkə gülməli, məzəli hadisələr baş verməsin, bəlkə bölüşəsiz bizlə, yadda qalan varsa belə bir hadisələr, istər gələn zənglərdən, istər ünsiyyətdə olduğunuz zaman, bax, elə televiziyaların özləri ilə, çəkiliş prosesində, Anar bəy. Ən cəsarətlisiniz. Çox olur. Mən sizin diqqətinizə çatdırmaq istəyirəm ki, gecə saat 12-dir, belə deyim, sən yatmışsan, bir də görsən, biri zəngir elə bir sual verir ki, yaxınlarda bizim ən mötəbər agentlərdən birinin nümayəndəsi, bəli, saat 12-ə qalmış zəngirib ki, suyun qiyməti neçəyədir? Mən düşündüm, tam zamanında verilən sualdır. Mən də sual verdim ki, Bakıda işlədir, dedim, 50 qəpik kanalizasiya xidmətlərindən bir yeridir. Çox sağ olun, bura görə narahat edir, mən heç nə demədim. Çünki bizim borcumuz, tanım verdim, mənim deyir ki, biz 24 saat işləyirik, bəli, düz deyir. Çox sağ olun. Anam, sizə gir saat 12-də birə işləmişsən. Zənglər olmur ki. Olur. Ən gec zəng olmuşdu gecə saat 2-də. Sürücülük vəsiqəsini dəyişdirməsindən bağlı bir sual var idi ki, Belaqan rayonunda qeydiyyatda olan şəxs asan xidmətə müraciət edib sürücülük vəsiqəsini dəyişə bilərmi? Hərəm bildirdi ki, sizə sabah saat 10-da açılır, mən onu da deyirəm, saat 10-da yaxınlaşarlar. Deyirəm, onları 9-da da zəng kürüb demək, soruşmaq olardı, yəni bir saat mənə satdırmaq, düz bir zarafat idi. İndi əlbəttə, Səma xanım və Anar da bildirdiyi kimi, bu artıq, belə deyim, o jurnalistlərlə formalaşmış, o səmimi münasibətdən ilə gələn bir şeydir ki, gecə saat 12-də də, 1-də də rahat bir şəkildə də zəng kürüb hər hansı bir sual verir. Yəni, bizim bir növ
işimiz bir tərəfdən, digər tərəfdən o münasibət, yaranmış mövcud münasibətə görə də belə rahat bir şəkildə zəng vurub hər hansı bir sual verə bilər. Əlbəttə ki, bu da bizim bir borcumuzdur, onlara məlumat verir. Biz təşəkkür edirik ki, siz hətta saat 12-də, 2-də gələn zəngləri cavablandırırsınız. İdman yarışları keçirilən vaxtlarda paytaxtımızda baş verən ən idman tədbirləri biz mütəmadi olaraq Samarxan falan qonaq falan olur. Ya belə sual olacaq ki, hansısa qonağın imtina verib ona görə zəngləri. Samarxan xanım hətta xaricdə olanda Rio'da yuxudan oyadırdıq onu, canlı bağlantıya bağlayırdı. İnanın ki, mən o qədər sevirəm o iş rejimini, ona görə yox, doğrudan da siz doğrudan gözəl işləyirdiniz. Yəni, mən deyə bilmərəm ki, bizim işimiz ağırdı, ya media nümayəndələrinin işi ağırdı. Oyunlar zamanı jurnalistlərdən olub ki, dəfələrlə gecə saat 2-də mənə zəng gəlib ki, mənim akreditasiyamı niyə bilmirəm? Mənim akreditasiyamı niyə verməyiblər? Deyirəm, kim? Öz insan yuxulu olaraq deyirəm, kimdir? Deyirəm, məsələn, bu agentlikdən. Deyirəm, sən ələ almam sana akreditasiyanı. Artıq avtomatik cavab verirsən. Deyir, yox, Səman xam, nə olur? Sən Allah, xaş edirəm, Səman xam. Bir dən bu məsələyə müdaxilə. Mənim akreditasiyamı niyə verməyiblər? Deyirəm, sən insan özünə saatə də baxmamışam. Deyirəm, gözdə bir dəqiqə sənə indi zəng eləyəcəm. Birdən durmuşam ki, gecə saat 2-dir, mən kimə akreditasiyaya görə zəng eləyim? Yəni, elə hallar olur və yaxud da ki, olur da jurnalistlərdir. Ən çox məndə idman yarışları vaxtı olur. Təbii ki, indi bizdə bu həmkarların sahəsi ilə müqayisədə bir o qədər də gərgin sahə deyil, amma yarışlar zamanı ola bilər, gecə saat məsələn 2-də zəng olsun və yaxud da ən çox da belə olur xarici səfərlərdə böyük möhtəbər o yarışlarda, olimpiya oyunlarında ki, məsələn, sahada baxmır, jurnalist sahada baxmır. Sən ona izah eləyəndə, o təbii ki, sənə anlayışla yanaşanda, bu bax, bugünkü kimi xoş xatiriyə çevrilir. Bizim ışığımız gecə saat 2-də, 3-də sönəndə. Etiraf edirsiniz. Əsas nəticəsidir, yəqin. Nəticə ilə, təbii ki, işimizdir. Qeyd edirsiniz, yəni biz bəzi vaxt əsasən də bayram günlərində. Doğru. Cüzləndirilmiş iş rejimi. Mən onda cavab verirəm ki, biz adi günlərdə də cüzləndirilmiş iş rejimində çalışırıq. Təbii ki, xatirlərdən danışırsınız. Səhv eləmirəmsə, bəlkə də 2009-2011-ci illər arasıydı. Saat səhərə yaxın idi, yəni təyyarəsinin uçaq vaxtı. Kimsə xanım zəng elədi, mən də oyandım, götürdüm. Bəs liftdə qalmışam, təyyarəyə yetişirəm. Operativ çalışdıq, yəni əlaqə yaratdıq. Yasamal rayon ərazisində idi. Enerji təhsatı bərpa olundu liftin. Getdi, təyyarə meydanından təşəkkür elədi, zəng elədi. İndi xanım da getdi, işıq da yandı, hər şey yandı. Bizim xanım hələ də bu xanım sənə niyə gecə saat zəng eləyir. Hələ də bu günə qədər mən onun. Yəni, xoşdur, yəni bu da xoşdur. Yəni, işimizdir, baxmayaraq ki. Hazır verdim, əlməsində burada mesaj ötürdüm. Bəli, bəli. Təşəkkür edirəm, bayramınız bir daha mübarək olsun deyirəm. Doğrudan da gözəl bir layihədir. İşıqlı Azərbaycanımızın həmşərimdir saatı, xalqımızın işığı gün cür yansın və fürsətdən istifadə edib. Məsələn, çox gözəl bir arzuları var. Hamıya bir arzu deyil, yolun işıqlı olsun. Daim işıqlı olsun. Tüm xalqımızın, ölkəmizin həmişə yolu daim işıqlı olsun. Amin. İşıqlıdır, işıqlı gələcəyə doğru. Gözəl arzudur. Təşəkkür edirəm. İbrahim müəllim. İbrahim müəllim. Bənzər bir hadisə... Bənzər hadisələr çox olub, ancaq mən sizin nəzərinizə çatdırım ki, müraciətlər həddindən artıq çox olur əsasən də qış aylarında. Və o məsələni, məsələn, həftənin iş gününə, yəni birinci günə aid olunan bir məsələdir. Amma bayram günüdür, gecədir, saat 11-də, 12-dir, zəng eləyib hər hansı bir müraciət edirlər ki, bağışlayın, sizi narahat eləyirik. Amma birinci gün, məsələn, filan məsələni filan eləyərik, hər hansı bir sorğu barədə, yəni olur. Yəni gecə gündüz zəng eləyənlər də olur. Telefonumuz hər zaman eləməkdə davam edəsinlər deyirsən. Eləsinlər. Tam ürəklə, deyil mi? Çox sağ olun. Bəşət müəllim, sizin də sahəniz olduqca maraqlı sahədir. Zəng vurur, ancaq Bəşət müəllim deyirlər ki, mənim evladım filan məktəbdəndir. Biz indi bura keçməliyik. Yəqin ki, ya da birinci sinifə qəbul eləmək. Tamamilə doğru deyirsiniz. Bizim sahədə ən çox mən qeyd edeyim ki, maraqlı nüanslardan biri olur ki, məlum olduğu kimi biz paytaxt təhsilini əhatə edirik və baxımdan bir çox halda ali təhsil və yaxud da regionlarla bağlı hər hansı bir suallarla qarşılaşanda buna izah verməyə bir daha çalışırıq və bəzi hallarda da bizim media ilə bağlı çox az hallarda da olsa, məsələn, hər hansı bir televiziya sujetində 1-2 və yaxud da 3 nəfərin burada fikirləri verilir. Bu zaman müsahiblərin bəzi hallarda olur ki, adının
səhv qeyd olunması və ya da dəyişik belə deyək, qeyd olunması bu maraqlı nüanslardan biridir və bu adi bir bizim efirimizdə görəsən olub yoxsa xeyr, təsadüf eləməmişəm həqiqətən. Və belə hallar olanda təbii ki, bu biz bunu adi qarşılayırıq. Ancaq müsahibə verən şəxslər o ilk dəfədirsə hər hansı bir şəxs o anında ona reaksiya verir və biz qarşı tərəfə də izah eləməli olduq ki, artıq bu bir dəfə getdi. Bunu təkrar heç kim bilməyəcək və belə olan oldu artıq. Bəli, olur və bunların hər biri də qeyd olunduğu kimi bugünkü günümüzdə xatırlanan xoş bir xatirələrdəndir. Ümumiyyətlə, mətbuatımızın hər zaman cəmiyyətimizin qayğısı ilə, cəmiyyətimizin problemlərinin çözülməsi ilə məşğul olduğunu nəzərə aldıqda və mətbuat işçilərinin, kütləvi informasiya vasitələri işçilərinin nə qədər şərəfli və çətin bir peşə sahibi olduğunu nəzərə aldıqda bütün bu yanlışlıqlar da bir naxışdır deyirik və bir daha təbrik edirik. Çox sağ olun. Çox sağ olun. Digər tərəfdə bizim Səbuhi bəy xanlar müəllim. Səbuhi bəy məsəl üçün elə olub ki, biz danışmışıq telefonda, qonaq dəvət etmişik. Sonra digər əlavə qonaqlar olur vaxt məhdudiyyəti baxımından. Deyilmi? Dəfələrlə olur bizdə. Elə olur, keçir dəyişikliklər olur. Mən onu deyim ki, açıq informasiya siyasəti AMİA-nın fəaliyyətin əsasını təşkil edir. Bizim məqsədimiz bundan ibarətdir ki, respublikamızda və AMİA-da olan elmi yenilikləri operativ şəkildə, dolğun şəkildə respublika ictimaiyyətinə çatdırmaq. Şübhəsiz bu işdə biz İctimai TV ilə əməkdaşlıq belə deyək ki, mühüm rol oynayır. Yeni gün bəli. Çünki bu elmi yeniliklərlə mütəmadi olaraq yeni kəşflər olur. Alimlərimiz yenilikləri imza atırlar. Və bunları, bu yenilikləri biz ETV vasitəsilə, xüsusilə yeni gün proqramı vasitəsilə ictimaiyyətə çatdırırıq. Ona görə mən deyim ki, biz sizinlə əməkdaşlıq etmək xoşdur. Bu istəyir, belə deyək, bir gün ərzində nəinki bir neçə dəfə, 5 dəfə, 10 dəfə də zəng etsə bizim üçün xoşdur. Təşəkkür. Odur ki, zənglərə davam. Davam edirik. Eşidirsiniz əməkdaşlarımız, davam edirik. Xanlar bəy, təbii ki, bu imtahan mərkəz zamanında, imtahanlar ərəfəsində sizə gələn zənglərin sayı hesabı yəqin ki, olmur. Müraciətlər ayrı, bir də şəxsi müraciətlər. Bir də şəxsi müraciətlər. Doğru qeyd edirsiniz. Qəbul kampaniyasına start veriləndən sonra bizə çoxlu sayda müraciətlər olur. Bir məsələni qeyd eləmək istəyirəm ki, bu işdə çalışandan, xüsusən ictimai nəqliyyatda o aşağı yaş qrupunda olan hərdən şagirdlər, 9-cu sinif şagirdləri, 10-cu, 11-ci sinif şagirdləri sizi görəndə yaxınlaşırlar və adama çox maraqlı gəlir. Hərdən görürsən ki, onlar ikisi söhbət edir və bir-birinə işarə eləyirlər ki, mən bu insanı tanıyıram. Demək, siz artıq populyar simaya çevrilmisiniz. İşin zövqlü tərəfləri, sizin sevdiyiniz tərəfləri deyək. Doğru. Tanrı verir, mənim zövqlü tərəflər deyəsən bu işin çoxdur. Tək zənglər deyil. Təbii ki, 15 il işləyəsən və təbii ki, hər ilin özünə uyğun zövqlü məlumatları var. İndi söhbət edirik. Bir də doğrudan səhər vaxtıdır. Yəqin ki, bəlkə də yeni günə gəlirik. Zəng eləyiblər. Məndə indi hələ vaxta var da. Yuxudan oyadıb. Bəs sizi gözləyirik səhər proqramına. Gəlmirsinizmi? Mən dedim, axı, mən dəvətli deyiləm. Siz İbrahim müəllim deyilsiniz. Siz Azərqaz deyilsiniz. Deyirəm, yox, mən Azərışıqam. Bir dəfə hansısa televiziyaların birində canlı yayındı telefon bağlantısından. Axşam saatlarıdır. Saat 10 azada qalmış belə. Bugün işim yadındadır. Telefon açıblar ki, yəni Bakı ətraf qəsəbələrin birindən bəs bütün gün işıqlarımız sönür, problem. İki tələbə hazırlayırıq, yəni dərslərini hazırlaya bilmirlər. Mən də eşidirəm, eho verir da səsi. Mən dedim, siz nə bildiniz ki, mən efirdim, bax, televizorda danışırsınız. Dedim, onda televizorun səsini biraz aşağı elən, mən sizi yaxşı eşidə bilim. Təbii ki, çox maraqlı hadisələr olur. Həmən tutuldular ki, yəni ola bilər deyəsə, o vaxtlar 10 il bundan əvvəl müəyyən aşağı olurdu. Yəni, gərginlik, müəyyən problemlər. Şükürlər olsun bugün Azərbaycanın nəinki mərkəzində. Bütün ölkə boyu hər yerdə 24 saat
Dayanıqlı keyfiyyətli elektrik enerji təsisatı var və inanıram da ki, hər ilin özünə görə müəyyən maraqlı bir daha təbrik edirəm. Oradan da son illərdə bütün sahələrdə bu göz önündədir. İstər qaz olsun, işıq olsun, su olsun və digər məsələlərlə bağlı şükürlər olsun ki, yəqin ki, zənglərin də sayı bəlkə də azalır. Çünki problemlər də getdikcə azalır və hər bir sahədə böyük uğurlar, nailiyyətlər var. Və bu da bizi sevindirir. Jurnalistləri də sevindirir, əhalini də sevindirir, xoş hisslər bəxş edir. Biz çalışdıq ki, bu müddət ərzində dəyərli həmkarlarımızın fikirlərini çatdıraq, iş prosesini, kadr arxası prosesinə tanış edək ki, hörmətli tamaşaçılarımızı. Onlar əslində bilsinlər ki, bir qonaqla danışmaq üçün, bəzən deyirlər ki, qonaqlarımız 10-15 dəqiqəlik gəldik söhbət elədi. Bu necə olur? Amma görün 10-15 dəqiqəlik söhbətin arxasında hansı komanda, hansı əməkdaşlar və hansı işin prosesi. Bəli, necə qonaqlarımı? Bəli. Mən arzu tuta bilərəm də yəqin ki. Bəli, tuta bilərsin. Mən İki Anar bəyin yanında. Və əziz tamaşaçılarımız, bax belə hər şey könlünüzcə olsun deyək. Yəqin ki, arzular xoş olacaq, Aynur. Əlbəttə ki, əlbəttə. Arzuluyuram ki, bu sahədə çalışan hər bir kəsin işi uğurlu olsun. İçi bizdə daxil, hamı uğur və müvəffəqiyyət qazansın. Və ən əsası, hamımızın canı sağlam olsun. Bu arzu xoşuma gəldi, ona görə mən də qoşulacağım. Bax, burada bu arzuya. Əziz tamaşaçılarımız, bizim isə proqramımız davam edir. Sabahınız xeyir.